Dəyərli Avto Amerika saytının izləyiciləri, hər birinizi yenidən salamlayıram. Bugün xoş gördük. Bugün sizlərə yeni gəlmiş, ölkəyə yeni gəlmiş Hyundai Elantramız 2018 Win Texpasportla 2017-dir. Elantramızı təqdim edirəm. Buyurub baxa bilərsiniz. Vizual olaraq tam hazır vəziyyətdə, satışa hazır vəziyyətdə sizlərə təqdim edirik. Buyurub baxın, indi avtomobilin informasiyasını sizə mümkün qədər çatdıracağam. Avtomobili gördüyünüz kimi 2017-ci il 2 Dodge mühərrikdir. Vizual görüntüsünü görürsüz. Arxa sol krilo zədəsi ilə gəlibdir. O da tam təmir olunaraq hazır vəziyyətdə sizlərə təqdim olunur. Gördüyünüz kimi avtomobilimizdə lezva disklərdir. Qəttəzə təkərlər vurulub altına. Sürüşə saz vəziyyətdə sizlərə təqdim edirik. Buyurub baxa bilərsiniz. İndi isə iç dizaynını göstərirəm. Bir müddət gördüyünüz kimi multiroldur və bütün polnu fulldur demək olar ki, zolaq tanıma, kör zonası, distroniki, dəri salon, oturacaqların elektron idarə olunması və və digər funksiyalarla təmsil olunmuş avtomobilimiz sizlərə təqdim edirik. Arxa gördüyünüz kimi arxa oturacaqların da isidilməsi, o ön və arxa oturacaqların isidilməsi panorama lyukla təmsil olunub. Avtomobilimiz açarsız daxil olmaz. Start stop, böyük monitor, dəri salon söylədiyim kimi və panorama lyukdur. Açarsız daxil olması, distroniki, distronik yəni ara məsafə saxlaması, LED faralar, LED stoplarla təmsil olunmuş avtomobildir. Dostlar, avtomobilimiz söylədiyim kimi 108 min mildir, kilometrdən deyil, 108 min mildir. Bu da təxminən 165-170 min kilometr edir. Gördüyünüz kimi saz vəziyyətdə sizlərə təqdim edirik. Sinifinin ən full versiyasıdır. Gördüyünüz baxırsınız, LED faralar və LED stoplarla təmsil olunub. Avtomobilimizin bir dənə arxa sol krılosunda yüngül zədə olduğundan krıloda kraska var. Buyurub gəlib yerində baxış keçirdib almaq imkanlarınız var. Onda keçim texnik cəhətdən də avtomobilimiz tam yoxlanışdan keçirilib, saz vəziyyətdə. Əlavə olaraq heç bir xərcə ehtiyacı yoxdur. Buyurub gəlib istədiyiniz yerdə yoxlatdırıb almaq imkanına maliksiniz. Buyur. Avtomobilimizdə 2 Dodge mühərrikdir. Sadə motor, sadə korobkadır, transmissiyadır deyək. Yəni indi korobka el dilində deyilir. Yəni istədiyiniz yerdə avtomobili yoxlatdırıb almaq imkanınız var. Avtomobilimizin bugün satışa qoyduğumuz qiyməti 20 24500 AZN-dir. Saytın adından gələn müştərilərə xüsusi endirimlər olunacaqdır. O yüzden tələsin, avtomobilə baxış keçirdib istədiyiniz yerdə yoxlatdırmaq imkanı sizlər üçün var. Gördüyünüz kimi avtomobilimiz sinifinin polnu full versiyasıdır. Buyurub əlavə informasiya almaq istəsəz bizimlə əlaqə saxlayın. Dostlar, onu da xatırladım ki, bizə vasitəmizlə istənilən ölkədən, Avropanın istənilən ölkəsindən, Amerika, Koreya və Çindən istədiyiniz avtomobili sifariş edə bilərsiniz. Biz onun yerində yoxlanışını və sığortalı şəkildə çatdırılmasını sizlərin üçün təşkil edirik. Hər birinizin yolunuzu gözləyirdik. Ünvanımız Patandart Maşın Bazarı, Avtosalon 23-dür. Navigator vasitəsilə Avto Amerika yazsanız birbaşa ünvana yaxınlaşa bilərsiniz. Əlaqə nömrələrimiz saytda var. Bizim səhifələrimizdə TikTok, YouTube və Instagram səhifələrində də var. Əgər hardan istəsəz bizimlə əlaqə saxlayıb, yazıb və yaxud da birbaşa ünvana yaxınlaşıb istədiyiniz avtomobili sifariş verə bilərsiniz. Bu avtomobil də bizim artıq şirkətin ofisindədir, satışdadır. İstədiyiniz vaxtı zəng eləyib avtomobilə baxış keçirdə bilərsiniz və almaq istəsəniz istədiyiniz servisdə də yoxlatdıra bilərsiniz. Dostlar, hər birinizə təşəkkür edirəm. Buyurub bizim avtomobilə baxdıqsa videonu bəyənib paylaşmağı unutmayın. Dostunuz, tanışınız avtomobil almaq istəsə düzgün ünvana müraciət etsin deyə. Avtomobilimizin də görünüşünü gördünüz. Texnik olaraq da bütün istənilən bir xərci çıxsa cavab deyik. O yüzden tələsin almağa. Gəlib istədiyiniz yerdə yoxlatdırıb ala bilərsiniz. Qiyməti 24500 AZN-dir. 108 min mil yol gedibdir. Heç bir xərcə ehtiyacı yoxdur. İstədiyiniz yerdə yoxlatdırırsaz, hər hansı bir xərci çıxsa qarşılamağa hazırıq. Hər birinizin yolunuzu gözləyirik. Bizə bu avtomobili və digər avtomobil sifariş vermək istəsəz, ünvanımız orada var. Batandart, bir daha xatırladıram. Batandart Maşın Bazarı, Avtosalon 23. Tezliklə hər birinizi orada görməyimizə şad olarıq. Saytın adından gələn müştərilərimizə xüsusi endirimlər olacaq. Onu da yaddan çıxartmayın. Kim almaq istəsə, saytın adından bizə yaxınlaşsa, xüsusi endirim olacaq. Sağ olun.